Dədə balası, salam hər vaxtın xeyir olsun. Lənkəran şəhərində Su 8 qəsəbəsində Sultan Şadlıq Sarayla üzbəyüz əlillər binasında. Yeni binadı, gözəl binadı indi görüntülərdə hamısını görəcəksiniz. Binanı da göstərəcəyim sizə. Və bu əlillər binasında ikinci mərtəbədə, bax, ən mükəmməl mərtəbədir. Bu dəqiqə Lənkəranda axtarılan ən mükəmməl mərtəbədir. İkinci mərtəbədə 3 otaqlı, bax, nominal 3 otaqlı və mətbəx də ayrı. Gördüyünüz bu mənzil satışa çıxarıldı. Qiymət münasibdir. Axıracan izləyin. Deməli, mənzilə daxil olan kimi belə bir koridor bizi qarşılayır. Geniş koridordur və koridordan sanitar qovşaqlarına yol açılır. Gəlin baxın, zəhmət olmasa. Sanitar qovşağı bu hamamdır. Ayrıca olaraq ayaq yolu da ayrıdır. Bu da ayaq yoludur, dostlar. Baxın, gördüyünüz kimi ikisi də ayrı-ayrı özdə ölçüləri də kifayət qədər böyüdür. Daha sonra, baxın, burada mətbəxtdir. Bu da geniş bir mətbəxtdir. Geniş bir mətbəxtdir. Dostlar, bir şey nəzərinizə çatdırım ki, evdə gördüyünüz bütün əşyalar saxlanılacaq. Bütün əşyalar gördüyü. Bir dənə televizor indi burada kirənşin qalır, kirənşin indi. Qalan nə görürsünüzsə, bütün əşyalar saxlanılacaq. Bura qonaq otağıdır. Və iki dənə də yataq otağı buradadır, baxın. Təmir, orta təmirdir. Döşəmə laminatdır. Bildiyiniz kimi monolit binadır. Bu binalar monolit binalardır, təzə binalardır. Köhnə binalar deyil. İki tərəfli balkondur. İki tərəfdən də balkonu var. Yəni, skvaznoy mənzildir. Bu mənzili əldən verməyin, dostlar. Hal-hazırda Lənkəranda mərtəbəsinə görə, şəraitinə görə, binanın yaşına görə ən ucuz mənzildir. Qiymət 59 min manat. 59 min manata bu ev sizin ola bilər. Əlaqə saxlayın, sizin olsun, dostlar. Sağ olun.